Beyətdə vəfadarıq. Biz and ola Qur'ana. Azərbaycan canbaz xan neydən ayrıldı? Fərqini gördü və əməliyyatın səhnəsinə getdi. Şahidin çırpındanı yelinə. Bağlaşaydım dağdan aşan Gər selinə. cəzbəyi eşq olsa, gətirirəm necə gəlməz. Gər cəzbəyi eşq olmasa gəlsə, necə gəlməz. Türkəm. Mənə çox farsı qırıllatma ay oğlan. Kim Babəki satdı ərəbə xanəsi viran, kim etdi xəyanət bölünüb Azərbaycan. Qəflət yuxusunda bu qədər yatma ay oğlan. Türkəm mənə çox farsı qırıllatma ay oğlan. Məşrutəliyi kim gətirib İrana yoldaş? Səttarxanı kimlər çağırıb Tehrana yoldaş? Daldan kim atıb külləni Səttarxana yoldaş? Kim Qarabağı hediyə verib İrvana yoldaş? Bəsdir, başa düş. Bağrımı çatlatma ay oğlanlar. Boş-boş danışıb beynimi laqlatma ay oğlan. Türkəm mənə çox farsı qırıllatma ay oğlan. Mən söyləmirəm dilləri örgəşmə, danışma. Yansın ürəyim başı desəm farsa qarışma. Ancaq deyirəm, yadlara çox yanma, alışma. Hər kim elini dansa küsüb onunla barışma. Gülsən, gülsən, xar olub el gözünə batma ay oğlan. Türkəm, mənə çox farsı qırıllatma ay oğlan. Niyə döyüş zamanı, vuruş zamanı 8 il Azərbaycan qəhrəmanıdır. Mərduman ғayur Azərbaycan. Canbərkəfan Azərbaycan. 8 il Azərbaycan qəhrəmanıdır. Mərduman ғayur Azərbaycan. Canbərkəfan Azərbaycan. İndi pay bölüşdə 4 dənə Azərbaycanın büdcəsi bir dənə İsfahan qədər deyil. Bəli. Niyə? Bunlar mən desəm olacağam pantürk. Belə başa düşürəm. Mən əgər öz musiqimi, küçələrimi, xiyabanlarımı, meşələrimi, dilimi, kültürümü, ata-babamı, yemağımı, xiyabanlarımı sevmək və bunları dəstəkləmək. Adı pantürküdür, mən pantürkəm. Bu qədər.